Eşq olsun dayılar, xalalar. Bəli, Saadət xanım, oyna, oyna. Arzulamışdım, bax, oğlun toyunda oynamağı. Allah həmişə sizi sevindirsin. Bax gegi, xoşbəxtdir egi. Hörmətli məclis əhli, bəli, dayıların, xalaların da sevincini gördük. Allah bütün qohumları sevindirsin. Təzə ailə quranda, ailə quranlara Allah Taala oğul payından, qız payından yetirər. Hamıya qismət olsun. Bugünkülərə də, bax bizimkilərə də. Qızlar böyüyər, gəlin köçər. Oğullarımıza, evimizə gəlin gətirərik və beləliklə bizim qohumluq əlaqələrimiz artar və belə gözəl gündə də qudalar təbrikə gələr. Bu gözəl ailənin də bir gözəl qızı Həfsət xanım bir gözəl ailənin çırağını yandırdı və bir gözəl nəsillərlə qohum oldular, quda oldular və bugün təbrikə gələn qudaları salamlayıram. Deyirəm, qudalar, ay qudalar, gəlin verin xeyir dualar. Masix kəndində sayılan, seçilən nümunəvi bir nəslin nümayəndələri, özdəki mənim də dostlarımdırlar, Səfərovları salamlayıram. Səfər qardaşımız, həyat yoldaşı Sona xanım başda olmaqla bütün Səfərovları, hörmətli qudaları, hər birini dəvət edirik. Bəli, qudaların adını çəkən kimi Həfsət xanım ayağa durdu. Deyir ki, yəni mən buradayam. Buyurun, gəlin ay qudalar. Qudalar mehribandırsa bilin ki, hər şey gözəldir. Mən hamıya mehribançılıq arzu edirəm. Övladlarımızın xoşbəxtliyi naminə biz çalışmalıyıq ki, xırda para işlərə, xırda para sözlərə fikir vermədən çalışaq ki, qohumluq arasında mehribançılıq olsun, ailə quranlar da xoşbəxt olsun. Buyurun, Səfərovlar nəslinin dəyərli nümayəndələri, Safar, Sona xanım başda olmaqla, buyurun qudalar. Kamil bizi, hardadır? Səfər də Kamil də mənim dostlarımdır. Kamili görəndə həmişə ona bir şeirlə yaxınlaşıram. Bəxtiyar müəllim, deyirəm, göydə il, yerdə zil. Dardoqqazda Muhammad, Mizəxdə Kamil. Səfər oxun. Hocam, əgər ki, daimi beygi, əbədi beygi, həmişə havadan sıregi, Kamil oxun. Axiri əgər ki, Qudayıl kansar olmuş. Asadat bacı mujos əmir riziru. Muj azas riziru ga. Allah ki mujos riziki. Həmişə söz mehriban sıregi və mujor sırada artıq çocuq qudayırkin bax Muhumayevlər. Ədicə kim bikin. Çocuq qafşikon, sercikon, Kamil görüdüngü vaçun tampurkatu keçası. Oxun. Bax ki Allah özdə xutnu qurub. Allah bax ki İsmail, yana. Həmişə roxursa, xoşbəxt sıregi. Bu bal qadru kay, bu bal qiymat kay. Emez zəhmət keş ki bu vay umujor. Allah ki xala umur sağ cani kege. Ya Rabbim Allah. Diana xanım, bax dur qaynata hey ha. Həm qaynata, həm qaynana iki qat ona hörmət elə, sən də görərsən hörmət inşallah. Gəlsin gözəl musiqilər qudaların şərəfinə. Hola! Agili, oxu. لكن عزيز هابولي Sağ olun gıdalar, eşk olsun. Eşk olsun mehriban gıdalara. Allah sizleri var eləsin, mehribançılığınız bol olsun. Hörmətli məclis əhli, bir daha qeyd edirəm ki, bax bu gözəl gün, bu toy düyün, bu toy bir saat Maçıq kəndindədir. Deyirəm, Maçıq kəndinə bir seyr eləsəz, çox hörmətli insanlar çıxar qarşına. Bir ayaq saxlayıb hal xəbər alsan, səni dəvət edərlər süfrə başına. Yeyərsən, içərsən, razı qalarsan. Şirin söhbətlərdən ləzzət alarsan. O Maçıq düyü halvasından yeməsən, peşman olarsan. Dadlı təamları vardır Maçıxın, gözəl insanları vardır Maçıxın. Həqiqətən də Maçıq kəndi bugün bax burada iştirak etdiyimə görə demirəm ha. Mən 30 ildir ki bu toy işindəyəm və həmişə hər bir kənddə toylarda, nişanlara iştirak edirəm. Toy bir kəndin güzgüsü deməkdir. Bir kəndin, bir elin, bir millətin, bir xalqın güzgüsü deməkdir. Və həmişə də görmüşəm ki, Maçıq kəndinin toyları xüsusilə bir gözəllik olur, mədəni, hər şey öz yerində. Bəli, belə də davam edək. Bir daha bu kəndə, bu elə toylu bisatlı günlər arzu edirəm. Və bugün çox hörmətli bir nəsillərin sevinən bir günüdür. Mən böyük hörmətlə Efteyevləri bir daha salamlayıram. Dünyasını dəyişən Şamil atanın da, bax bugün əzizləri, doğmaları təbrikə gəliblər. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Bugün onların davamçıları burada iştirak edirlər. Hamının bir-bir adını qeyd etməyə nə ehtiyac var, nə zaman var. Hər biriniz Səadət xanım üçün, bu ailə üçün əzizsiz, doğmasız, bir həz nəsildən, hər ailədən böyüklərin adlarını qeyd edəcək, amma hamılıqla sizləri səhnədə görmək istəyirik. Buyurun, hörmətli Şamil atanın əzizləri, doğmaları, hörmətli Efteyevlər nəslinin dəyərli nümayəndələri, Ayşə gəlin bacımız başda olmaqla bütün əmi övladlarını salamlayırıq. İbrahim Hacının, Gülzarın, Gülnaz xanımın, Ramazanın, dostum Hüseynin, başda olmaqla bütün bacıları, qardaşları, Hürniyə xanımı bir daha, Bibi ailəsi övladlarından Həbsət xanım başda olmaqla bütün qohumları salamlayırıq, dəvət edirik. Və bizim qudalarımız Səfərovlar həm də qohumdular. Böyük hörmətlə Kamil bəy, Səfər bəy, Emirşanovlar, sizləri də dəvət edirik bir daha. Məhəmməd, adları çəkdiyim, çəkə bilmədiyim qohumlar. Ana tərəf qohumlar isə yenə bizim Kevelobadan dəyərli qohumlarımız var. Mikail başda olmaqla və xala övladlarından Maçıxdan yenə gəlir, qayıdırıq. Kamil başda olmaqla, ay hörmətli qohumlar. Və bu sırada bizim Çökəkdən də, hansı ki mənim qohumlarımdır, baxıram ki araşdıranda mən də bu ailəyə yaxın oluram. Çökəkdən Qasarayevləri salamlayırıq. Çox hörmətli Yusuf qardaşımız, İlkar qardaşımız, Hürünə bacımız başda olmaqla adlarını çəkdiyim və çəkə bilmədiyim qohumlar. Bir daha gəlin Şamil atanın ruhunu şad edək, bu gözəl ailəyə göz aydınlığı verək. Maçıxdan, Kevelobadan, Çökəkdən, şəhərdən, hər yandan gələn dəyərli qohumlar. Buyurun. Şamilli, inç raqsı, evək raqsı ruh hürməti əqarki. Vaçalıl, yaçalıl, beti abayıl, xudulul, çimxarıl. Assalamu aleykum. Vaçalıl ruhun. Həmişə ki qoyuzdu, həmişə ruhul qoyuzdu. Bəli, Jəqə Tərhanov Anişer İsmail Betin, Allah əsası bax ki, İsmail həqiqətən şik vas, zor vas. Və inşallah Rasul bersin ki, ailə bezili, bersin gələcək bezili. Doğru nişet harzı, qabul Allah inşallah. Yarbin Allah sözü bax ki, xala ömür ki, sağ can ki, ebel inliziyo, kulpatı zregi, Allah kidbage uzuy paşmak ki da en roxor regi. İsmail Allah bax ki. Assalamu aleykum bir daha. Mikhailo toydadır, Yusuf yanımdadır. Akşamınız hayırlı olsun. Biz hamımız bugünkü toy iştirakçılarını salamlayırıq və hər birisine güzel günler arzulayıram. Toylar arzulayıram. Nəvə toyu, oğul toyu, qız toyu arzulayıram. Və hər birinizə xoşbəxtlik arzulayıram. İnşallah Həmişə xeyir işlərdə görüşmək Allah bizə nəsib eləsin. İsmail, hay huy. İsmail, Allah asbaq ki, gücü. Salam aleyküm. İsmail. Ay İsmail. Sənin sağlığındır, sənin sözündür. FDÜ'lərin sağlığıdır. Sənin kökün sağlığıdır. İşi sənin sağlığın. Bizim nəslin sağlığı olsun. Bizim gələcək nəslin sağlığı olsun İsmail. Ürək sən, ürək. Sənin adresində deyəsi sözlər çoxdur. Burada çox sözlər deyildi. Sənin sağlığın, sənin nəslin sağlığı olsun. Gələcək nəslin sağlığımız olsun bizim, hər birimizin. Və buba gəlib bura, bubanın karşı bizim ağsaqqalımız. Buba, bir ora bax, ay buba, ora bax bir də İsmaila bax, İsmaila. Maşallah, maşallah. Nə deyəcəksən buba? Bir də biz on. Bax, gəgi bubalvas. Zakul patıl bəgə deyir ki, hiç. Ya Rabbi Allah, şik, خد رجل شيك تبيعك ديرك إن شاء الله. ثم حلال وقديش. Ya Rabbi Allah, şik تبيعك. İnşallah, inşallah. Allah az kumayt xon. İsmail, dursaq ki, dur gələcək aleysaq ki, oğulu uşaqlı olasan, mehriban olaq, mehriban yaşayaq. Yenə də deyirəm, deyə sənin acəb sözlər çoxdur, xoş sözlər. Mən biraz qısaldıram. Bura bax, Hürnabay burada durub önümüzdə. Allah bax ki, ya Rabbim. Rast sözlüyü bax harbişino. Neker nəsil, bu qut öptinim nəsil. Qəb tubar dünya altı kanı. Tek misixi tuquru. Nəsil çıxsı bozuqlava. Bax ki, dursaq ki, dur ailə yoldaş olsaq ki, qoda dilimizi oxuyumun. Ayşə bacı barkat ki mujosu kamugi çaharugu roq barkat ol boyun. Ayşə bacı Allah ömür gegi, saxki gegi. İsmaili bax gegi. İsmail bir kino var deyir. İsmail düş aşağı toyundu. İsmail gel bura toyundu. Gelsin güzel musikiler. Bravo. Yasa. Şamil Hurmayı. İsmail. Yes, sir. Yes. Ზე ბიკიზე როკლწადა ხაჰეჭო იშყლჰუდუ ამონეგურე პატიაკე ბაკეჭო სიბილ ადაი სადი ადაი საბზად ზაჰოჩ მოწადინაი ბაკადინა Bir özünüz özünüzü alqışlayın görüm. Ay maşallah. Amma siz daha güclü alqışlara layiqsiniz. Davam edirik hörmətli məclisləri, yenə qohumlarla. Bugün yenə təbrikə gələn Saadət ananın əzizlərini, doğmalarını salamlayırıq. Hansı ki, yuxusuz gecələr keçirir. Bax bu gözəl günü. Saadət xanım bugün çox sevinir. Niyə? Ona görə ki, elə bilirsiniz ona görə ki, təkcə evinə gəlin gəlir, yox. Saadət xanım ona görə sevinir ki, bugün onun ən şad günündə, ən xoş günündə sizin kimi qohumlar onun yanındadır. Özü bu hardadır, soruşardım ona. Saadət xanım, deyirəm, Saadət xanım çox sevinir bugün ona görə ki, evinizə gəlin gəlir. Etə sama saboy. Amma Vallahi evine gelin gelir ama ben bu kaynana neyi biraz heyecanlıyım. Çünkü hemşe gelin olmuşam, şimdi bu kaynanası. Kaynananı hiç kes istemiyor. Ona göre çok narahatam. Ne olacak başına bilmiyorum. Ama senin kimi kaynana her adama çatan şey de değil ha. Yaşına kaynar. Bəli deyirəm, daha çox ona görə sevinirsiniz ki, bugün sizin yanınızda bax bu qədər qohumlar var. Yasallar, vasallar, agar ki, Allah sizi mehriban eləsin. Həmişə mehriban sırayı. Ri'i bugu, ix bugu. Tampur keç dix bugu. Emer şikal adam al, al nişer mitsix rugu. Saadət-i raşil agar ki, getix rugu. Vəciq mitsixsə, getix sırır, hörməti agar ki, dəvət rüzrak yolu. Saadət ananın əzizləri doğmaları. Bir daha deyirəm ki, bax hamının tək-tək adını qeyd etməyə ehtiyac yoxdur. Saadət xanımı görən kimi hamınız gəlməlisiniz. Odur ki, Məmmədoğullar nəsli başda olmaqla bizim çox hörmətli Seyfəddin qardaşımızın, Ramazanın, İsa'nın, Hasan'ın, Hüseynin, Rəşadın, Qurbanın, dünyasını dəyişən Fəridə xanım Allah rəhmət eləsin. Övladları, yaxınlarının hər birini. Və yenə dediyim kimi ana tərəf qohumlardan, qonşu Katexdən, Hürü xanım başda olmaqla, Abdullah'ın, Aydın'ın və sədaqət, qüdrət başda olmaqla qardaşlar, bacılar, həyat yoldaşları hamılıqla Saadət mənim qohumumdur deyənlər, buyurun, bax bu meydan, bu gözəl musiqilər sizin olsun. Buyurun, hörmətli qohumlar. Buyurun dəyərli qohumlar. Axır eyvah assalamu aleykum. Ay mujroxun tagi. Katexdən və Masexdən saadət ili vaçalı, yaçalı, biti, abayı xudulu. Qurquru, dancı, dancı, qudrət, dancı. Aha. Bişitveli alaz baxtegi, qeyligi, qarzu herşigi, anişer işer nuzigi, box barkat olbegi. Acir yasalgi, həmişə yoxsuyorsu yergi. Nusuşulu box barkat olu, xızan kurbat bugu, mallı amalı batçıcıgı bersin bega. Alaz baxtegi, gihuraqsigi. Saadət, Allah astur xizanızı bax ki, yarabbim. Qalamat rəqigi, mujek hansabak yıldanı begi. Kidbağı padar xəbər büdürəməsinlər, heç vaxt yolda. İsmail, bir daha. Allah astur bax ki, rəqəm umrayı tubaygi. Allah mujek izi. Allah kan ömür göbət, deden ömür yaşamışım mujek Allah qisməti buygi. Xoşbəxt olun, təbrik eləyirəm. Allah baxt gəlir, xızam kupatı yoxdur. Hax, əgər ki, har oraya xayiş bu, bütün qohumlar dəvət olunur. Oba! Bakın, hoba! Herço umumuzul tirni muqam bitsin. Sirni muqam borni herço umumuzul. Yas vas. Ay maşallah. Sağ ol betabayı. Həmişə avadan siregi, həmişə rasan siregi. Hörmətli məclis əhli, qohumlar biraz yemək içməklə məşğul olun. Gəlin, sözü verək bugün təbrikə gələn iş yoldaşlarına, kollektivlərə, dostlara. Bəli, bugün Səadət xanım çox sevinir sizlərlə, bu təbrikə gələn qohumlarla, dostlarla, iş yoldaşları ilə. Səadət xanım işgüzar bir xanımdır, öz işinin peşəkarıdır. Biz ona həm işində uğurlar arzulayırıq, həm də bu qaynanalıq aləmində uğurlar arzulayırıq. Və Səadət xanım bugün sizin bax bu şad gününüzə, təbrikinizə gələn iş yoldaşlarınızı, həmkarlarınızı, xətrinizi istəyənləri hər birini dəvət edirik. Çox hörmətli Qazilov Elman müəllim başda olmaqla, Qaliya xanım başda olmaqla, ay xanımlar və bəylər, iş yoldaşları, həmkarları, xətrini istəyənləri hər birinizi dəvət edirik. Mən arzu edirəm ki, bütün təzə ailə quranların iş yerləri olsun. Pul hər şey demək deyil, amma pul çox şey həll edir. Odur ki, arzu edirik ki, təzə ailə quranlar həmişə səhər yerindən durub işə tələssinlər. Axşam da işindən sonra o gözəl ailəsinə. Söz yox ki, İsmailin çox gözəl işi var, öz işinin də peşəkarıdır. Buyurun, Səadət ananın əzizləri, iş yoldaşları, xanımlar, bəylər. Ay, salam aleyküm. Oy, xoş gördük sizləri. Həmişə belə gözəl günlərdə. Aha. Buyurun, buyurun, buyurun. Mən də bu iki gül balanı bu xeyir gün münasibətli təbrik eləyirəm. Boşa qarısınlar, bəxtli qismətli olsunlar. Allah xoşbəxt versin. Çox sağ olun. Səadət xanımın da sizə xüsusi hörməti var, diqqəti var və siz də çox sağ olun ki, bax bugün iştirak edirsiniz. Səadət xanım, hər gün sizə soruşurdular, ey oğlunun toyuna vaxtı. Bax, bugün o gündür. Xoş gəlmişsiniz. Və bir gözəl bir musiqi gəlir. Bugün o gündür. Pərvin Pirano'dan gəlir gözəl musiqimiz. düştü, adım dilden dile düştü. Sona vurdum güle düştü, adım dilden dile düştü. Mecnun olup çöle düştüm, bağrım oldu yara gözler. Mecnun olup çöle düştüm, bağrım oldu yara gözler. Kara gözler, kara gözler, karşı kara kara gözler. Kara gözler, kara gözler, karşı kara kara gözler. Aldı benim, aldı canım, sende olan kara gözler. Aldı benim, aldı canım, sende olan kara gözler. Kimi gəlib idi, xoş gəlib, bu məclisə xoş gəlib. Kimi gəlib idi, xoş gəlib, bu məclisə xoş gəlib. İsmail'in toyuna ruhum əqraba xoş gəlib. İsmail sənin toyuna məclis əhli xoş gəlib. Roxa gilə roxa yigi, yasal vasal roxa yigi. Roxa gilə roxa yigi, yasal vasal roxa yigi. Cekbetin ha bura, İsmail can roxa yigi. Cekbetin ha bura, yana İsmail roxa yigi. Hoba! Ay kız ağlama, sarı kemer bağlama. Ay kız ağlama, yüreğimi dağlama. Ben buralı deyiləm ay güzel, mənə ümidi bağlama güzel. Ben buralı deyiləm ay güzel, mənə ümidi bağlama güzel. Eşq olsun iş yoldaşlarına, xanımlara belə bilirəm, hamı işçidir, hamının bir iş yoldaşı var. Allah sizləri var eləsin. Hörmətli məclisli, məclisin gözəl bir anı, gözəl bir məqamı gəlir. Xahiş edirəm, hamı eləsin. Məclisin öz gözəl başlanan vaxtı var. Aşın da süfrəyə gələn vaxtı var. Bəli, bugün bu gözəl naz nemətlərin şahı olan, süfrələrin bəzəyi olan bəy aşı təqdim olunmalıdır. Sonra məclisdən gedənlər deyərlər ki, İsmail bəyin toyunda aş yox idi. Amma bugün hər şey gözəldir. Naz nemət bol boluna, xidmət bol boluna. Ömür keçir, yaş üstünə yaş gəlir. Yağış yağır, sellər aşır, daş gəlir. Ən sevimli qonağımız gələndə süfrəmizə dadlı duzlu aş gəlir. Eşq olsun değerli dostlarımıza, rəqqasımıza, böyük səhnələrdən səsiniz gəlsin. İsmail bəy, Diana xanım bir daha təbrik edir sizləri. Ocağınız gür yansın. Süfrənizdə həmişə bol, halal, ruzi, bərəkət olsun. Qəlbinizdə bir-birinizə qarşı sönməyən sevgi, məhəbbət olsun. Tanrı sizi qorusun, toyunuz mübarək olsun. Avarlar belə deyər. Rasa çudutsegi, çipi ersutsegi, çorxoy saxyegegi, Allah azmujoy baxgegi. Təbrik edirik sizləri. Və bugün təbrikinizə gələn çox dəyərli bu 44 günlük müharibənin dəyərli iştirakçıları, onları dəvət etmək istəyirəm. Əskər yoldaşlarınızı dəvət etmək istəyirəm. Hərbi xidmətdə, o cümlədən bu müharibədə iştirak edən, sizlə çiyin-çiyinə Vuruşan, çalışan, oddan, alovdan Allah Teala sizleri korudu. Şehitlerimize rahmet olsun, gazilerimize can sağlığı. Sizleri ise büyük hürmetle davet edilir. Ve bugün burada bizim çok hürmetli bir hərbiçimiz var. İsa Bey başta olmakla her birinizi davet edilir. Buyurun. Bəli, mən də ruhlanaraq Azərbaycanımızda olan bütün bu millətlərin birliyini görüb belə bir mahnı yazmışdım ki, millətin nə fərqi var? Talış, Ləzgi ya Avar, Zaxur, İngiloy ya Tatar, hamımızın bir yurdu var, o da Azərbaycandır. Bəli, Azərbaycanımızda olan bütün millətlər bir yumruq kimi birləşərək bütün dünyaya sübut etdilər ki, Azərbaycan güclü bir xalqdır. Və düşmənimizi yerinə kimi qovdular. Allah Teala bir daha Azərbaycanımıza müharibələr göstərməsin. Əlbəttə ki, biz müharibə etmədik. Biz sadəcə öz doğma torpaqlarımızı özümüzə qaytardıq. Və bu igidlərlə bir daha fəxr edirik. Elçin bəy, İsa bəy və bugün bizim də dəyərli oğullarımız vardı burada. Topçu, Fərux. Hər biriniz əziz siz də olmazsınız. Elçin bəy, təbrik edirik. İsa bəy. Assalamu aleykum, xoş görürük sizləri. Çox sağ olun bizə söz verdiyiniz üçün. İlk öncə mən İsmailin haqqında qısa deyəcəm ki, İsmailin döyüş yoldaşları hal-hazırda məndən əlaqəsi vardı. O, Vətən müharibəsində, 44 gün müharibədə cəsur, igid kimin döyüşüb. Bugün bizim bu toyda iştirak etməyimiz böyük bir şərəfdir. Allah xoşbəxt eləsin. Və fürsətdən istifadə eləyib, bütün matexləri buradan salamlayıram. Mən bu kənddə uzun müddətli xidmət edirəm və matexlərin nəzərinə çatdırıram ki, biz Matex kəndini və əhalisini çox sevirik. Sağ olun, Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, Allah çox baxt versin. Allah xoşbəxt eləsin. Allah baxt yeyi. Xoşbəxt ol, brat. İsmail, oxun təqib, brat. Allah baxt yeyi inşallah. İsmail dəvət edir sizləri. İsa bəy, İsa bəy, mən nə qədər ki o torpaqlar bizdə deyildi, həmişə mahnı oxuyardım. Mən vətənpərvər olmuşam. Həmişə deyərdim ki, hər yan gül abad olsun, torpaqlar azad olsun. Hər yanda bayram səsi, millətimiz şad olsun. Artıq bax, sizin o qələbənizdən sonra, bizim Azərbaycanımızın o qələbəsindən sonra dedim ki, hər yan gül abad oldu, torpaqlar azad oldu, ordumuz zəfər çaldı, millətimiz şad oldu. Allah millətimizi hər zaman şad eləsin, sizləri də var eləsin. Şöhrətim şanım mənim, vətənim canım mənim. Şöhrətim şanım mənim, vətənim canım mənim. Güzellikler meskeni, Azerbaycanım mənim. Güzellikler meskeni, Azerbaycanım mənim. Oba! Servetimiz var bizim, qüdrətimiz var bizim. Servetimiz var bizim, qüdrətimiz var bizim. Gölətlərin içində hürmetimiz var bizim. Gölətlərin içində hürmetimiz var bizim. Oba! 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 Milletin nə fərqi var, Talış Ləzgiya var. Milletin nə fərqi var, Zaxur İngiloya var. Hamımızın bir yurdu var, o da Azərbaycandır. Hamımızın bir yurdu var, doğma Azərbaycandır. Oba! Bir barın Naxçıvan zakaz veriblər. Eşq olsun Azərbaycanımızın hər bir bölgəsinə. Aranına, dağına, Naxçıvanına.